Salam, hər birinizi salamlayıram. Bugün bildiyiniz kimi 10 iyun 2021-ci il tarixində 9-cu siniflər üçün növbəti buraxılış imtihanı keçirildi. İndi bu buraxılış imtihanında iştirak edən sualların izahlarını sizinlə paylaşacağım. Birinci sualda belə bir sual verib ki, paralelepipedin xətti ölçüləri, yəni tərəfləri demək istəyir, 7, 7 və 3-dür. Santimetr olarsa tam səthinin sahəsini tapın. Paralelepipedin tam səthinin sahəsi 2, A, B, üstəgəl A, C, üstəgəl B, C hasili ilə hesablanır. Nəyə görə? Baxın, burada bir dənə sizin üçün paralelepiped çəksəm. Fikir verin burada. Paralelepipedin 6 dənə üzü var. Bax, A, B və C də hündürlükdür. Və baxın, oturacaqlar deyək də 200. Bax, bir-birinə bərabərdir. Və bir oturacağın sayısı AB'dir. Onda iki oturacağın sayısı 2 vurulsun AB. Sadəcə 2 burada mərtəzə xaricdən çıxardırılıb. Daha sonra, baxın, burada yan tərəflər var. Sahəsi BC hasili olan və 2 dənə yan tərəf var. Olur sahəsi 2BC. Bunların sahələri cəmi 2BC. Və bir də qabaq üzlən, yəni bir tərəfdə olan üzlən, bir də arxa üz var. Bunlar da sahəsi AC-dir. Və 2 dənə belə tərəf var, belə üz var və sahəsi 2AC olacaq. Bax, bu şəkildə oldu, tam səthinin sahəsi düsturunu çıxartmış oldu. Və indi verilənləri yerinə yazırıq. 2, AB 7 vur 7, üstə gəl AC 7 vur 3, üstə gəl 7 vur 3 bərabərdir. 2 vurulsun 49, üstə gəl 21, üstə gəl 21 bərabərdir. 2 vurulsun, burada da 49, üstə gəl 21, üstə gəl 21, deməli eləyir 42 üstünə gələndə 91. Bu da bərabərdir. 2-ni 91-ə vururuq, 182. Deməli, bu düzbucaqlı paralelepipedin tam səthinin sahəsi 182-yə bərabərdir. Sonra ikinci suala baxaq. İkinci sualda deyir, 2 eyni nasos hovuzun 3-də 1 hissəsini 3 saata doldurursa, 1 nasos hovuzun 2-də 1 hissəsini neçə saata doldurur? Eyni nasos olduğuna görə, deməli bunların 1 saatda, deməli, hovuzu tam doldurduqları müddət bir-birinə bərabərdir. Deyək ki, hər ikisi x saata hovuzu doldurur. Onda 1 saata işin x-də 1 hissəsini görəcək və 2 dənə nasos olduğuna görə 1 nasos x-də 1 hissəsini görür, 1 saata işin digər nasos da x-də 1 hissəsini görür və bunlar 3 saat birlikdə işləyərək hovuzun 3-də 1 hissəsini doldururlar. Bərabər olur 3-də 1-ə. İndi buradan 3 vurulsun. 2 bölü x bərabərdir 3-də 1-ə. 2 bölü x bərabərdir 3-də 1 3-ə böləndə eləyir 9-də 1. Və buradan x bərabərdir 18-ə. Tapdıq ki, bir nasos hovuzu 18 saata tam doldurur. Amma bizdən sual verir ki, bir nasos hovuzun 2-də 1 hissəsini, yəni yarısını neçə saata doldurar? Əgər tam 18 saata doldurursa, yarısını təbii ki 18 bölü 2 9 saata dolduracaq və doğru cavab olur 9 saat. Sonra növbəti suala baxaq. Üçüncü sual. Belə bir sual veribdir. Belə bir kvadrat verib. Və bu kvadratın AM, AN. Bax, belə bir düz xəttlər çəkilib. Aha. İndi bizə deyir ki, ABCD kvadratının tərəfi 6-dır. Kvadratının tərəfi 6-dır. Və şərt veribdir. BM, MC-yə bərabərdir. CN-də ND-yə bərabərdir. AMCN dörd bucaqlısının sahəsini soruşur. Bax, bu dörd bucaqlının sahəsini soruşur. Burada kvadratın tərəfi 6-dırsa, BM MC-yə bərabərdirsə, CN ND-yə bərabərdirsə, deməli bunlar yarı bölünüb də və tərəf 6-dırsa 3-3 olacaq hər biri. İndi biz əvvəlcə bu kvadratın öz sahəsini tapaq, ümumi kvadratın ABCD-nin sahəsini tapaq. Olur. Kvadratın sayısı A kvadratıdır. Yəni, 6-nın kvadratı eləyəcək 36. Bu,
tam ABCD kvadratının sahəsidir. İndi gəlin, ayrı-ayrılıqda birinci ABM düzbucaqlı üçbucağının sahəsini tapaq. Bir də bax burada olan ADN düzbucaqlı üçbucağının sahəsini tapaq. Üçbucaq ABM. Bilirsiniz ki, düzbucaqlı üçbucağın sahəsi katetləri hasilinin yarısına bərabərdir. Bu da eləyir 3, o da eləyir 9. Eyni zamanda ADN üçbucağının da sahəsi eynidir. Çünki bunun da katetləri biri 6'dır, biri 3'dür və sahəsi eləyəcək 9. İndi bizdən tələb olunan bu, deməli, bizdən tələb olunan bu AMCN dörd bucaqlısının sahəsi ABCD kvadratının sahəsindən çıxmalıyıq. Bu, 2-3 bucağın sahələri cəmini çıxmalıyıq. Bax belə. İndi ABCD dörd bucaqlısının sahəsi, kvadratının sahəsi daha doğrusu 36'dır. Və bu üç bucaqların da sahəsi 9-9'dur. 36'dan da 18 çıxdıqda qalır cavab 18. Deməli, bu dörd bucaqının sahəsi 18 kvadrat santimetr olacaq. Bax belə. Sonra növbəti suala baxaq. Növbəti sualda baxaq suala. Aha, belə bir sual veribdir. Bax, əvvəlcə belə bir şəkil verib. A, S, O, D, B. Və bizə deyir ki, A, O, S bucağı bərabərdir S, O, D bucağına. O da bərabərdir D, O, B bucağına. Deməli, baxaq ki, A, O, S bucağı bərabərdir S, O, D-yə, o da bərabərdir D, O, B-yə. Bax, bütün bu bucaqlar bir-birinə bərabərdir. Hər biri alfadə deyək ki. Bizə deyir ki, bucaq S, O, D-nin dərəcə ölçüsünü tapın. Bu özü, bu A, O, B açıq bucaqdır, görürsünüz. Açıq bucağın da dərəcə ölçüsü 180 dərəcədir. Deməli, alfa üstə gəl, alfa üstə gəl, alfa 180 dərəcəyə bərabər olmalıdır. 3 alfa bərabərdir 180 dərəcəyə. Buradan alfa bərabərdir 180-i 3-ə bölürük 60 dərəcəyə. Deməli, tapdıq ki, bu alfanın biri 60 dərəcədir. Bizdən də COD bucağını soruşur. Elə yəni, bu bucağı soruşur. Bu bucaq da elə 60 dərəcəyə bərabər olacaq. Doğru cavab olur 60 dərəcə. Sonra baxaq digər suala. Digər sualda deyir ki, 2 ədədin cəmi 111-dir. Deyir ki, ədədlərimizin biri X-dir, biri Y-dir və cəm 111-dir. Və 2 ədədin fərqini, bu ədədlərin də fərqini, deyir 2 ədədin cəmi 111-dir, fərqi isə 75-dir. Bu ədədləri tapın, deyir. Bax, burada bir sistem tənliyi yaradırıq, tərəf-tərəfə toplayırıq. X-ları toplayanda 2X verir, Y-ları toplayanda 0 verir. 2X bərabərdir, deməli, 186-ya, 111-in üstə 75 gəldik. X bərabərdir, 186-nı bölürük 2-yə, 93. Tapdıq ki, X 93-dür. Gətirib, ya birinci tənlikdə, ya ikinci tənlikdə yerinə yazaraq, Y-nin qiymətini tapırıq. Deyək ki, ikinci tənlikdə yazıram. X çıxılsın 75-ə bərabərdir. X 93-dür. 93 çıxılsın 75. Bu da bərabərdir 18-ə. Deməli, X-ı tapdıq. Yəni, bu ədədlərdən biri 93, digəri isə 18-dir. Bax bu şəkildə. Sonra növbəti sual, 6-cı sual. Deyir, ABC üç bucağı, A1, B1, C1 üç bucağı ilə oxşardır. Bax, 2-3 bucaq verib. Biri A, B, C, biri isə A1, B1 və C1. İndi bizə deyir ki, AC 15-dir. Bax, o AC 15-dir. BC 18-dir. BC 18-dir. B1, C1 24-dür. A1, C1-i soruşur. Bax, bu üç bucaqlar oxşardırsa, uyğun tərəflərin nisbəti deməli bir-birinə bərabərdir. Yəni, BC-nin AC-yə nisbəti bərabərdir. B1, C1-in A1, C1-ə nisbətinə. İndi qiymətlərini yerinə yazırıq. 18-in 15-ə nisbəti, 24-in X-ə nisbətinə bərabərdir. Buradan X bərabərdir. 24 vur 15, bölünsün 18-ə. 3-ə ixtisar eləsək, burada qalacaq 6, burada qalacaq 5. 6-ya ixtisar eləsək, məxrəcdə qalacaq 1, burada qalacaq 4. 4-də 5-ə vuranda olur 20.
deməli tapdıq ki, A1-C1 tərəfinin uzunluğu 20 cm olacaq. Növbəti sual. Deyir, düzbucaqlı bərabər yanlı üç bucağın. Bax, düzbucaqlı bərabər yanlı üç bucaq verib. Hipotan uzunu 10 verib, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün uzunluğunu soruşur. Bu, dünənki buraxılış imtihanında da var idi. Eyni sualdır. Dünənki videomuzda, yəni sualların izahına baxan şagirdlərimiz bunu bilməlidir ki, bərabər yanlı üç bucaqda, deməli, təpə bucağından çəkilmiş hündürlük həm median, həm də tən böləndir. Deməli, bax, bu hündürlük həm də mediandır. Və biz də bilirik ki, düzbucaqlı üç bucaqda düzbucaq təpəsindən çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Yəni, M bərabərdir C bölkiyə. Bunu dünənki buraxılış imtihanına düşən sualları izah edədiyimiz videoda da qeyd eləmişdik. Tam da eyni sualdır. Deməli, tapdıq ki, bu hündürlük deməli 5 cm olacaq. Sonra növbəti suala baxaq. Növbəti sual. Aha. Belə bir sual verib. X kubu üstündə 4, vurulsun X üstündə 7, bölünsün X üstündə 15. Görüm, düzmü baxıram bir dəqiqə. Aha, düzdür, belədir. Deməli, deyir, sadələşdirin. İndi burada X kubunun üstü 4-dürsə, bax, bilirsiniz ki, bu şəkildə olanda bunlar bir-birinə vurulur. 3, 4-də vurulur, olur X üstü 12. Vurulsun X üstü 7, bölünsün X üstü 15. Əsaslar eynidirsə, vurulanda qüvvətlər toplanır, bölünəndə çıxılır. Deməli, onda bu misalı yazıraq. Bu şəkildə X üstündə 12 üstə gəl 7, çıxılsın 15. Bax, qüvvəti olur bu şəkildə. X üstündə 19-dan da 15 çıxanda eləyir 4. Deməli, bu misalın sadələşdirilməsi X üstü 4-də bərabər olacaq. Növbəti sual. D-ni verib mənfi 2. İndi burada verib. D çıx 4, bölünsün D çıx 3, vurulsun D kvadratı çıx 9, bölünsün D çıx 4, çıxılsın 2D, çıxılsın 6. Bax, burada birbaşa D-nin qiymətini yerinə də qoya bilərsiniz. Sadələşdirdikdən sonra da həll edə bilərsiniz. Gəlin, biz sadələşdirək. Bu misala oxşar bir misal düşmüşdü. Hansısa buraxılış imtihanında ya 11-lərin, sərf eləmirəmsə 11-lərin buraxılış imtihanında belə bir sadələşdirmə düşmüşdü. D çıx 4 bölünsün, D çıx 3 vurulsun. Bax, burada D kvadratı çıx 9-u, D kvadratı çıx 4, daha doğrusu, D çıx 3, D plus 3 kimi yazsaq, məxrəsdə də D çıx 4, çıxılsın. Burada da 2-ni mötəzə xaricini çıxacaq, qalacaq D plus 3 bərabərdir. İndi baxın, buradan biz D plus 3-ü mötəzə xaricini çıxarda bilərik. Çıxardırıq, amma düzdür, ixtisar getmir. Gəlin, əvvəldə ortaq məxrəcə gətirək. A, D çıx 3-lər ixtisar gedəcək də. A, ortaq məxrəcə gətirək. D çıx 4 ortaq məxrəcdir mötərzə içərisində. Və sürətdə qalır D çıx 3, D plus 3 çıxılsın. 2, D plus 3 vurulsun D minus 4. Aha. Bu şəkildə oldu. Görək, buradan nəyə bilərik? D plus 3-ləri mörtəzi xaricinə çıxardaq. Bax, buradan D minus 4 ilə D minus 4 ixtisar getdi. İndi surətdən, məxrəzdə D minus 3 qaldı. Surətdən D plus 3-ü mörtəzi xaricinə çıxardıram. Digər mörtəzənin içərisində qaldı D minus 3, çıxılsın 2D, üstə gəl 8. Biraz da sadələşdirək. D üstə gəl 3, burada da qalır. 5 çıxılsın D, bölünsün D minus 3. Aha, bax, sadələşdirdikdə ifadəmizi aldıq bu şəkildə. İndi qiyməti yerinə qoyaq. D-yə mənfi 2 verib də bizə. D-nin yerinə mənfi 2 qoyuruq. Olur mənfi 2 plus 3. Burada da olur 5 üstə gəl 2 yazacam. Çünki D mənfidir və çıxmanı üstə gələ çevirəcək. Məxrəsdə də mənfi 2 çıx 3 bərabərdir. Sürətdə qaldı 7, məxrəzdə qaldı mənfi 5. 7 bölünsün mənfi 5. Bu da eləyir mənfi 1 tam 5-də 2.
Bax, cavabımız olur bu şəkildə. Yenə də deyirəm. Yəni, bu sadələşdirmə bəzi uşaqlara çətin gələ bilər. Yəni, elə birbaşa verilən ifadədə, bax, bu ifadədə D-nin yerinə mənfi 2 qoymaqla da həll edə bilərsiniz. Gəlin, istəyirsiniz o şəkildə deyək. D-nin yerinə mənfi 2 qoyaq. Mənfi 2 çıx, mənfi 4 bölünsün, mənfi 2 çıx, 3 vurulsun. Burada da olacaq. D-nin kvadratı, mənfi 2-nin kvadratı eləyir 4, çıx 9. Məxrəsdə mənfi 2 çıx 4. Çıxılsın. Üstə gəl yazıram. Çünki D mənfidir. Onu üstə gələ çevirir. 2-nin kvadratı 4 çıx 6 bərabərdir. Bax, bu şəkildə daha tez həll olunur. Mənfi 6 bölünsün mənfi 5 vurulsun. Burada da olur mənfi 5 bölünsün mənfi 6 çıxılsın 2 bərabərdir. Mənfi 6 bölünsün, mənfi 5 vurulsun. Bax, mənfi ilə mənfi bir-birinə aparır. Burada kəsir müsbətə çevrilir. Ortaq məxrəc 6. 5-dən də 12 çıxanda eləyir. 5-dən də 12 çıxanda eləyir. Mənfi 7. Bax, 6-lar ixtisar getdi. Mənfilər bunlar bir-biri ilə getdi. Və nəticə qaldı. Mənfi 7 böl 5. Bax, eyni nəticə qaldı. Bayaq biz aldığımızla, bax, görürsünüz. Mənfi 7-də, 5-də 7. Bu da eləyir mənfi 1 tam 5-də 2. Bax, görürsünüz, eyni qiymət alınır. Fərqi yoxdur hansı üsulundan həll edirsiniz. Kimi hansı üsul rahatdır, o üsulundan da həll edə bilər. Sonra növbəti sual. 2x plus 6 kiçik bərabərdir 0. Belə bir bərabərsizlik verir və həll edin deyir. Buradan 2x kiçik bərabərdir mənfi 6, x kiçik bərabərdir mənfi 3. Deməli, bu bərabərsizliyin həlli mənfi sonsuzluq, mənfi 3-ə bərabərdir. Bax, bu şəkildə. Sonra növbəti suala baxaq. 11-ci sualda deyir, məxrəci sürətindən bir vahid böyük olan düzgün kəsirlə. Məxrəci sürətindən bir vahid böyükdür. Mən sürəti x verirəmsə, məxrəc x plus 1-dir. Çünki məxrəc sürətindən bir vahid böyükdür. Düzgün kəsirlə tərsinin cəmi. Bax, bu kəsirin, bax, bu kəsirin tərsinin cəmi. Tərsi, yəni sürət məxrəcin yerini dəyişirik. Cəmi 2 tam 100-də 5-dir. Olarsa, bu kəsiri tapın. Gəlin, indi həll edək. X vurulsun, x plus 1 ortaq məxrəcdir. Sürət də olur burada x kvadratı, üstə gəl, burada da x plus 1-in kvadratı bərabərdir 2 tam 100-də 5. Sürət də x kvadratı, gəl, bunu da o tərəfə keçirdərik, məxrəci keçirdərik sağ tərəfə. Sürətdə qalır x kvadratı üstə gəl, x kvadratı üstə gəl, 2x üstə gəl, 1 bərabərdir 2 tam 100-də 5 x kvadratı üstə gəl. 2 tam 100-də 5 x. İndi burada 2x kvadratından çıxıram 2 tam 100-də 5 x kvadratını. Üstə gəl 2x-dən çıxıram 2 tam 100-də 5 x-ı. Üstə gəldirəm 1-i bərabər edirəm 0-a. İndi buradan 2x kvadratından çıxılsın 2 tam 100-də 5 x kvadratı eləyir. Mənfi 0 tam 100-də 5 x kvadratı. Çıxılsın 0 tam 100-də 5 x. Üstə gəl 1 bərabərdir 0. İndi burada hər tərəfi gəlin 20-yə vuraq, mənfi 20-yə vuraq. Bax, bu onluq kəsirdən azad olmaq üçün hər tərəfi mənfi 20-yə vuraq. Burada olacaq x kvadratı çıxılsın, üstə gəl daha doğrusu, çünki hər tərəfi mənfi 20-yə vurduq. Üstə gəl x, üstə çıxılsın 20, bərabərdir 0-a. Bax, buradan indi kökləri tapıram, diskriminant bərabərdir 1 plus 4-ü 20-yə vuranda 80, elədi 81. X1 bərabərdir mənfi 1 plus 9 böl 2, bu elədi 4. X2 də bərabərdir mənfi 1 minus 9 böl 2, bu da elədi mənfi 5. Deməli, X1-in 4 tapdıq, bir də mənfi 5 tapdıq. İndi kəsirimizə baxaq. Deməli, kəsirimiz belə idi də, X bölünsün, X plus 1 kimi idi. X-in yerinə 4 qoyaq. Oldu 5-də 4. Sürət 4, məxrəz 5. Bax, bu şəkildə. Mənfi 5 qoysaq,
x'in yerine mənfi 5 bölünsün, mənfi 5'in üstüne 1 gelende mənfi 4. Baxın, bu kəsir isə mənfilər bir-birini aparsa 4'de 5'dir. Kəsirin məxrəci sürətindən bir vaat böyük olmadı, kiçik oldu əksinə. Ona görə də deməli mənfi 5 bu şərti ödəmir. Və bizim kəsirimiz 5'də 4'dür deməli. Bax bu şəkildə doğru cavab olur 5'də 4. Tam həllində göstərdik. Növbəti sual. Belə bir sual verib. Y-i verib mənfi 2, X-i verib 1 tam 5'də 1. Və deyir ki, olarsam 25X qılıb. Üstə gəl 5X Y, üstə gəl 4'də 1 Y-in kvadratı. Bax, bu müxtəsər vurma sütununun açılışıdır. Hansı müxtəsər vurma sütununun 5x üstə gəl 2'də 1 y'nin kvadratının açılışıdır. Bax, bunu açsanız görərsiniz. Birincinin kvadratı edir 25x kvadratı üstə gəl. Birinci ilə ikinci asinin 2 misli edir 5xy üstə gəl. İkincinin kvadratı edir 4'də 1 y kvadratı. İndi verilənləri yerinə qoyaq. Y'nin yerinə mənfi 2 qoyaq. X'in yerinə 1 tam 5'də 1 qoyaq. Yəni 5'də 6 qoyaq. 5 vurulsun 5'də 6. Üstə gəl 2'də 1 vurulsun mənfi 2'nin kvadratı. 5'lər ixtisar gedir, 2'lər ixtisar gedir, qalır 6 çıx 1'in kvadratı. Bu da eləyir, 6'dan 1 çıxanda 5, 5'in kvadratı 25. Deməli, bu ifadənin qiyməti 25'ə bərabərdir. Sonra növbəti suala baxaq. Növbəti 13-cü sual deyir ki, düzbucaqlı trapesiyanın kör bucağı iti bucağından 4 dəfə çox olarsa kör bucağını tapın. Bax, düzbucaqlı trapesiya verib, bu iti bucağı olsun, bu da kör bucağı olsun. Kör bucağı iti bucağından 4 dəfə çoxdur. İti bucağında x-dirsə və yaxud da alfadırsa, indi x götürək. İti, kör bucağı olacaq 4x. Kör bucağını tapın deyir. Deməli, biz bilirik ki, bax, bu kör bucaqla iti bucağın cəmi 180 dərəcədir. Çünki bu düz bucaqlı trapesiyadır. Daxili bucaqların cəmi 360-dır. Bu düz bucaqlı trapesiyadır. Bu ikisi 180 verirsə, bu ikisinin də cəmi 180 olmalıdır. 4x üstə gəl x eləyəcək 180 dərəcə. 5x bərabərdir 180 dərəcə. X bərabərdir 180-ı 5-ə böləndə 36 dərəcə. X-i tapdıq 36. Bizdən kör bucağı soruşur. Kör bucaq 4x idi axı. 4 vurulsun 36 dərəcə. Bu da eləyəcək 144 dərəcə. Kör bucağın dərəcə olsa deməli olur 144 dərəcə. Növbəti sual. Deyir ki, daxildən toxunan iki çevrə, bax daxildən toxunan çevrə, bu bunun daxil mərkəzi olsun, bu da bunun mərkəzi olsun. Aha. Daxildən toxunan iki çevrə arasındakı məsafə 20 cm-dir. Bax, deyək ki, kiçik çevrənin radiusu R-dir, böyük çevrənin radiusu da böyük R olsun. Və bunların iki çevrə arasındakı məsafə 20 cm-dir. Yəni, bax, bunun mərkəzindən bunun mərkəzi arasındakı bu məsafə 20-dir. Bu hansı məsafədir? Böyük çevrənin radiusundan kiçik çevrənin radiusunun fərqidir. Bu 20-dir. Və radiusların nisbətinə 6 böl 1 verib. Yəni, böyük çevrənin radiusu 6, tutaq ki, x olarsa, kiçik çevrənin radiusu x-dir. Çünki radiusların nisbətini r bölü r-i 6 böl 1 veribdir. İndi gətirək yerinə qoyaq. Yuxarıdakı, bax, bunu da yerinə qoyaq. 6x çıxılsın, x bərabərdir 20-yə. 5x bərabərdir 20-yə. Buradan tapıram ki, x bərabərdir 25-ə böləndə 4-ə. X-ı tapdım 4. Böyük çevrənin radiusunu tapın. Böyük çevrənin radiusu 6x olduğuna görə 6 vur 4 olacaq 24. Deməli, böyük çevrənin radiusu 24 cm-ə bərabərdir. Növbəti sual. 15-ci suala baxaq. Deyir 15-i qız, 25-i oğlan olan sinifdə İllik qiymətlərin ədədi ortası uyğun olaraq 32 və 30-dur. Qızların sayı 15, oğlanların sayı isə 25-dir. Aha. Deyir, illik qiymətlərin ədədi ortası uyğun olaraq 32 və 30-dur. Yəni, qızların qiymətlərinin ədədi ortası 32 uyğun olaraq dediyinə görə, oğlanların deməli qiymətlərinin ədədi ortası 30-dur. Və ümumi bütün sinifin qiymətlərinin ədədi ortasını soruşur. Bax, qızların ümumi qiymətlərinin cəmi, ümumi qiymətlərinin cəminin
onların sayına, yəni qızların sayına 15-ə nisbətinə bax bu necə göstərək? Qızların ümumi qiymətlərinin cəmi olsun da bu. Bu qızlarınkidir. Belə qıy yazaq. Bölünsün sayına. Eləyir 32 ədəd ortadır da. Ümumi qiymətlərin cəmini sayına böləndə olur ədəd orta. Buradan onda ümumi qiymətlərin cəmi nə olur? 32 vurulsun 15-ə. Bax, bu qızlar üçündür. İndi oğlanlar üçün yazaq. Bu da oğlanların ümumi qiymətlərinin cəminin onların sayına nisbəti bərabərdə ədəd ortaya. Yəni burada oğlanların ümumi qiymətləri cəmi 25 vur 30-a bərabərdir. İndi bizdən ümumi bütün sinifin qiymətlərinin ədəd ortasını soruşur. Ümumi bütün sinifin qiymətlərinin ümumi bütün sinifin qiymətləri cəmi, bu qızların qiymətlərinin cəmi idi. Bu da oğlanların qiymətlərinin cəmini bölürəm. Bütün uşaqların sayını. Bütün uşaqların da sayı 15 dənə qız var, 25 dənə oğlan var. Deməli, indi bunu hesablamalıyam. Məxrəc eləyir 11 ya da 40. Surətdən də surəti toplayaq, gəlin. Buraq hasili sonra toplayaq. Bu cəmi eləyir 1230. 1230-u da 40-a böləndə eləyir 30. Deməli, 30 sıfırlar getdi bir-birinə. 12 3 düşür 0. 30 tam %75. Deməli, ümumi bütün sinifin qiymətlərinin ədədi ortası 30 tam %75-ə bərabər olacaq. Bax, bu şəkildə tam göstərim həllini. Aha, daha sonra növbəti suala baxaq. Növbəti sualımız. 16-cı sual sadə bir sualdır. Azalanı verib 332, fərqi verib 48, çıxılanı soruşur. Çıxılan necə tapılır? Azalandan fərqi çıxırıq. Yəni, 332-dən 48-ə çıxırıq. Qalır 4, burada 8 və 284. Deməli, çıxılan 284-ə bərabərdir. Sonra növbəti suala baxaq. Növbəti sual. Belə bir tənlik verilib. 4x kvadratı çıxılsın, 3x bərabərdir 0. Tənliyini həll edin. Buradan x-in mərtəzə xaricini çıxaracaq. Qalacaq 4x çıxı 3 bərabərdir 0. Buradan x bərabərdir 0. Və 4x çıxılsın 3-ü 0 bərabərdir. Və x bərabərdir 3 bölünsün 4-ə. Bu da eləyir 0 tam %75. Tənliyini həll edin. Olur bu şəkildə. Kökləri biri 0 olur, biri isə 0 tam %75 olur. Növbəti sual. Deyir çevrənin diametrinin uc nöqtələri, koordinatları mənfi 4, mənfi 1. Bu isə 4, 5-dir. Bax belə. Yerlərini dəyişəyirsək. 4, 5. Bu da olsun mənfi 4, mənfi 1. Aha. Nə deyir? Çevrənin tənliyini yazın. Çevrənin tənliyini yazın. Gəlin əvvəlcə bu çevrənin mərkəzinin koordinatlarını təyin edək. Mərkəzinin koordinatları necə olur? X1 plus X2 bölü 2. Deməli, bu apsisi olur. Mərkəzinin apsisi. 4 çıx, 4 bölü 2 elədi 0. Bir də ordinatının koordinatları yazaq. Y1 plus Y2 bölü 2. Bu da eləyir 5. Çıx, 1 bölü 2, bu da 2. Deməli, mərkəzinin koordinatları, bu çevrənin mərkəzinin koordinatları 0, 2-dir. 0, 2-dir. İndi, 0, 2-dir və bizə bir də radius lazımdır. Radius lazımdır. Radius tapmaq üçün əvvəlcə diametri tapaq. Diametr, bax, bu iki nöqtə arasındakı məsafədə diametr. Deməli, onda 4 çıx. 4-ün kvadratı, daha doğrusu üstə gəl olacaq. Çünki x1 çıx, x2-in kvadratısa bu üstə gəl. Üstə gəl, y1 çıx, y2-in kvadratı, 5 üstə gəl, 1-in kvadratı bərabərdir. Burada indi bu oldu. Deməli,
8'in kvadratı 64. Kök altı 64 üstüne gelir. 6'ın kvadratı değil 36. Bu da kök altta 100. Ondan da kök çıkar 10. Demek ki diametre 14 ise radius olacak diametrenin yarısı. Yani onun yarısı elədi 5. İndi çevrenin tənliyini yaza bilərik. Çevrenin tənliyi demeli bu şəkildədir. X çıxılsın A'nın kvadratı üstə gəl Y çıxılsın B'nin kvadratı bərabərdir E'nin kvadratına. İndi buradan X çıxılsın A 0'dır. 0'ın kvadratı ilə olacaq X'in kvadratı. Üstə gəl Y çıxılsın B'nin kvadratı. B de 2'dir. Olacaq Y çıxılsın 2'nin kvadratı bərabərdir. E'nin kvadratı E de 5'dir. Kvadratı 25. Bax bu şəkildə. Bu olur bizim çevrənin tənliyi. Sonra növbəti sualı baxaq. Növbəti sual. Deyir 324 ton qumu 3 vagona yüklədilər. Birinci vagona bax, 324 ton cəmi qum var. Birinci vagona qumun 12-də 5 hissəsi yüklənibdir. 324-ün 12-də 5 hissəsi yüklənibdir. Bu birinci vagona yüklənən qumun miqdarıdır. Görün nə qədər qum qalıbdır. İxtisar eləsək, 12 ixtisar gedir yəqin ki. Burada 1, burada qalır 2, 24, 84-də də 4. 24, 24 vur 5, bu da bərabərdir 120. Burada bölmədə sərf elədim 27. 27 vur 5. 27-ni də 5-ə vuranda eləyir 135. Aha. Deməli tapdıq ki, birinci vagona 135 ton, ikinci vagona isə deyir, qalan qumun, baxaq görə nə qədər qum qaldı. 324-dən çıxırıb 135-i qalan qumun 50%-ini yüklədilər. Bax bu qalan qumun 50%-ini 50-yə vurub 100-ə bölürük. Bu edir 2, 50 ilə ixtisarlayanda. Sürətdə qalır. 324-dən 135 çıxırıq. 9, 11 qaldı. 11-dən 3 çıxanda 8. Burada da 2-dən 1 çıxanda qalır 1. 189 bölünsün 2. Bu da eləyir 94 tam onda 5. Bax, bu da ikinci vagona yüklənən qumun çəkisidir. Və deyir, üçüncü vagona neçə ton qum yüklənməli idi? Üçüncü vagona da ümumi qumun çəkisindən çıxırıq birinci vagonla ikinci vagona yüklənən qumun çəkisini. Bax belə. Bu da bərabərdir. Bu da eləyir 94 tam onda 5 ton. Deməli, üçüncü vagona 94 tam onda 5 ton qum yüklənməli idi. Sonra 20-ci suala baxaq. Deyir, M ədədinin üzərinə 13 gəldikdə 50-dən 27 vahid az ədəd alınır. Bax, 50-dən 27 vahid az ədəd. 50 çıx 27 yəni alınır. Deyir, M-i tapın. M üstə gəl 13 bərabərdir. Alınır burada 3, 23. X də, M də bərabərdir. 23 çıxılsın 13. Bu da eləyir 10. Deməli, M ona bərabərdir. Sonra növbəti sual. 20-ci sualda işlədik. Baxaq. 21-ci suala. Deyir ki, 2x üstə gəl y bərabərdir 5. Düz xəttin apsisi mənfi 4 olarsa ordinatı tapın. Yəni, x-in qiyməti mənfi 4-dürsə y-in qiymətini tapın. Yerinə qoyuruq. 2 vurulsun mənfi 4 eləyir, mənfi 8 üstə gəl y bərabərdir 5-ə. Y bərabərdir 5 üstə gəl 8, bu da 13-ə. Deməli, ordinat 13-ə bərabərdir. Sonra növbəti sual. Növbəti sual deyir ki, 1-dən 12-yə qədər natural ədədlər verilmişdir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12. Bax, bunlar verilib. 1-dən 12-yə qədər natural ədədlər verilmişdir. Bu ədədlərdən biri seçilir. Seçilən ədədin mürəkkəb ədəd olması ehtimalını tapın. Bax, burada ehtimal tapırıq. Məxrəcdə mümkün halların sayı yazılır. 12 dənə ədəd varsa mümkün hal 12-dir. Sürətdə isə əlverişli halların sayı yazılır. Yəni, neçə dənə mürəkkəb ədəd var 1-dən 12-yə qədər ədədlər içərisində? Bax, bu mürəkkəbdir, bu mürəkkəbdir, bu mürəkkəbdir, bu mürəkkəbdir,
Bu mürəkkəbdir və bu mürəkkəbdir. Deməli, 1, 2, 3, 4, 5, 6. 6. Deməli, olur 12-də 6. Düz yazdıqdan. Bunu da ixtisar eləsək, olacaq 2-də 1. Deməli, mürəkkəb ədəd olması ehtimalı 2-də 1-ə bərabərdir. Növbəti sual. Mənfi 3,8, burada da 9,8 bölünsün, 4,9, üstə gəl 13,4 vurulsun, 3 çıxılsın, 2,8. İfadəsini hesablayın deyir. Mənfi 3,8 vurulsun, 9,8-i 4,9-a böləndə eləyir 2. Üstə gəl 13,4 vurulsun, 3-dən də 2,8 çıxanda qalır 0,2 bərabərdir. Mənfi 3,8-i 2-yə vuranda mənfi 7,6 eləyir. Üstə gəl 13,4-ü 0,2-yə vururam. Bu da eləyir 2,68%. Bax belə. Bu da bərabərdir. Mənfi 7,6-dan üstə gələn 2,68 çıxılır da. Mənfi düşür qabağa və çıxılır. Qalır 2 9, altdan da 2 çıxanda 4. Doğru cavab olur, mənfi 4,92. Sonra növbəti suala baxaq. Deyir, x-i verib 3-də 2, y-i verib 4-də 3 olarsa, x çıxılsın, y-in kvadratını hesablayın. Burada birbaşa yerinə də yazıb hesablaya bilərsiniz. Ən sırf hadisə ilə birbaşa yerinə yazıb hesablamaqdır. Yəni, müxtəsər vurma üstünü açıb hesablamaq biraz uzun olar. Kvadratı bərabərdir. Ortaq məxrəci olur 12. 12-ni 3-ə böləndə tamamlayıcı vuruq 4, 12-ni 4-ə böləndə tamamlayıcı vuruq 3. 2-ni 4-ə böləndə 8, 8-dən çıxırıq 9-u da kvadratı. Olur, məxrəci 144 eləyir. Kvadrat olduğuna görə 12-nin kvadratı 144 eləyir. Sürətdə də mənfi 1, mənfi 1-in kvadratı da elədir 1. Doğru cavab olur 144-də 1. Sonra növbəti, sonuncu sual. X üstü 3-də 2 vurulsun, X üstü 6-da 5 bölünsün, X üstü 2-də 1 verilib. Burada bayaq da dediyimiz kimi əsaslar eynidirsə və vurmadırsa qüvvətlər toplanır, bölmədirsə çıxılır. 3-də 2 üstə gəl 6-da 5 çıxılsın 2-də 1. Çünki bölmədi. X üstündə ortaq məxrəc 6, 6-nı 3-ə böləndə 2, 2-nin 2-yə vuranda 4 üstə gəl 5, çıxılsın 3. Bu da bərabərdir. X üstündə 6-dan, 9-dan 3 çıxanda 6. Bu da elədir X üstündə 1. İxtisar isə 1-də yazılmır da. Elədir cavab X. Bax, bu da bu buraxılış imtihanında iştirak edən sonuncu sual idi. Ümid edirəm ki, uşaqlar, düzgün cavablarınızın sayı daha çoxdur. İmtihanınız uğurla keçibdir. Növbəti imtihanda, növbəti tarixlərdə imtihan verəcək bütün şagirdlərə də uğurlar arzulayıram. Sağ olun.